Heydər Əliyev hər mənada Azərbaycanlı idi, Azərbaycanı. Ovcunun iç kimi aydın görürdü, onu beş barmağı qədər. Yaxşı tanıyırdı, bunu Əkrəm Əlisli müsahibəsində deyib, o bildirib ki, Azərbaycanın parçalanmaq təhlükəsi o vaxt Heydər Əliyevi çox narahat eləyirdi və iş rejimi nə qədər gərgin olsa da bu tükü-tükdən seçən siyasi fərasət sahibinin mədəniyyətə diqqət yetirməyi də həmişə vaxtı olurdu deyibdi və əziz tamaşaçılar Əbülfəz Elçibəyin demək bir müqayisəsini aparıb deyib Azərbaycanın parçalanmaq təhlükəsi o vaxt Əliyevi çox narahat eləyirdi, o vaxtki rəhbərliyin siyasi səriştəsizliyindən də olduqca narazıydı, kaş hələ yaşayaydı, onun 100 yaşının təbrikinə gedərdim deyib. Onunla bir də doyunca söhbət eləyəydim, mənim o kişiyə deməyə sözüm çoxdur deyib və Əbülfəz Elçibəyi Heydər Əliyevlə müqayisə eləmək nəinki böyük avamlıq, həm də çox böyük nadanlıq olar deyib. Elçibəy siyasət adamı deyildi, filoloji təfəkkürlü, sadə və səmimi insan idi. Fikirlərinə, əziz tamaşaçılar, Elçibəy hakimiyyətinin baş nazirinin münasibətini istəyəcəm. Pənah bəy, Əkrəm Əlislinin, belə deyək, Əkrəm Əlislinin ən böyük bir söhbətin də müsahibəni aparan şəxsiz. Mən ötənlərdə Facebook sosial şəbəkəsində sizin paylaşımınızın sadəcə o söhbətdən müəyyən bir məqamını oxumuşdum və sizdə necə deyirlər bir arxiv var. Əkrəm Əlislinin ilə söhbətin arxivi demək olar ona. Hələ işi özünə çıxartmamısınız. Və bu sualın cavabını istəyirəm. İcazə verin bu məsələni şərhsiz buraxım, amma Əkrəm müəllim. Niyə şərhsiz buraxırsınız ki? Cavab verəcəm. Əkrəm Əlisli heç şübhəsiz Azərbaycanın böyük söz ustadıdır. Böyük yazıcıdır. Çox istedadlı əsərlərin müəllifidir. Amma onun İstər əsərlərində, istər Milli Məclisdə deputat olduğu dövrdə, o cümlədən, məsələn, Xaos onun bir, xatırlayıram, bir yazısı vardı. O yazılarda, o yazılardan sonra Daş yuxular və Tıxacı və s. müqayisə edəndə, yəni, bu dediklərinin də məncə üzərində çox ciddi analiz aparmağa və dəyərləndirmələr etməyə ehtiyac yoxdur. Çünki hətta, mən bilmirəm, indi yaqın ki, sizin oxuduğunuz hansı kulisə müsahibəsindən, kulisə təzəliçə verib, iki gün verdiyim hətta müsahibə. Az qala mən demək istəyirəm ki, bax, deyir hakim üçün müqayisə etmək olmaz, sonra əsl Azərbaycanlı kimi anlayışlar işlədir orada və s. Və Əkrəm müəllimin Azərbaycanlılıq barədəki fikirlərini xatırlasaq, bilmək olmur o burada. Bunu müsbət mənada deyir, yoxsa alt mənası fərqlidir. O baxımdan o şərhsiz sözünü ona görə işlətdim, çünki mənim bütün o olub keçənlərə baxmayaraq, hətta bu dediklərinə də baxmayaraq, Əkrəm Əlisliyə şəxsi hansısa bir yaxınlığımız yoxdur. Amma bir söz ustadı bunu deməkdən çəkinmək lazım deyil və çox böyük nasir, yazışı kimi münasibətim üzündən şəhsiz buraxmaq sözünü işlətmişdim. Məncə elə bir ciddi təhlilə ehtiyacı olmayan fikirlərdir. Çünki artıq bu təhlillər və onların cavabları məlumdur. Əkrəm Əlisli deyir bunları, deyib dəfələrlə sonra onun tamamilə fərqli bir şəkildə demək, başqa şəkildə deyibdir. O baxımdan ciddi açıqlamalar hesab eləmir. Amma özünüzün müqayisəniz necədir? Yaxşı, mən Əkrəm Əlislini qoydum qırağa, Heydər Əliyevlə Elçibəyə müqayisə eləsəz, hansı güclü, siyasətli siyasətini, yəni belə şərh eləyində, yəni o mənada demək istəyirəm ki, o güclü siyasətçi ən yeni Azərbaycan, Elçibəy güclü ən yeni, bilirsiniz, o yanaşmanın özü qüsurludur ümumiyyətlə. Ən yeni Azərbaycan tarixini əgər biz şəxs, personlar şəklində təsəvvür eləsək, onun iki sifəti var. Bunun bir tərəfi biri Elçibəydir,
Biri Heydər Əliyev. Söhbət ən yeni dövrdən, 70-ci illərdən, Zübəri olan tariximizdən gedir. Və 60-cı illərin sonu 70-ci illər və keçən əsrin, yəni 90-cı illərinə qədər Heydər Əliyev hansı dildə danışırdı? Söhbət Rus, Azərbaycan, Türk dillər o mənada getmir. İlçi bəy hansı dillə danışırdı? Sonra 90-cı illərdə kim kimin dili ilə danışmağa başladı? Yəni, təkcə filoloji və yaxud lingvistik yox. İdeoloji baxımdan kim kimin dediklərini qəbul elədi məsələsini məncə bir düşünmək lazımdır. Kim qalib gəldi? Məncə bu məsələdə Elçi bəy qalib gəldi. Onun 70-ci illərin əvvəllərində, 60-ın sonundakı milli müstəqillik, bütöv Azərbaycan, demokratiya, Rusiya imperializmi əleyhinə olma, türkçülük, türkiyəçilik, insanların azadlığı, sosial istismardan azad olunması sonsuza qədər sadalamaq olar. Siyasi hakimiyyət olundu. Həm də bu insanlar arasında mübarizə getdi. Siyasi hakimiyyət olunduğundan mübarizədə tarixin müəyyən dövründə Heydər Əliyev qalib. Bu cümlədən, bax, bu müəyyən dövlətçiliklə bağlı, siyasi hakimiyyətin, hakimiyyətin idarəçiliyi ilə bağlı, demək, baxımdan burada müəyyən nəticələr və müqayisələr edilmək ki, siyasi hakimiyyət uğrunda bir daha, uğrunda mübarizədə Heydər Əliyev qalib oldu. İdeoloji baxımdan Elçi bəy qalib oldu. Strateji olaraq nə olacaq və məsələni tarix və bu tarixin subyekti olan əlahəzrət Azərbaycan xalqı necə dəyərləndirəcək? Bunu xalqın və tarixin ötəsinə bıraxaq.